Demokratik Qüvvələrin Birliyi Milli Şura icazəsiz aksiya haqda qərar qəbul edib. Bu haqda məlumatı AXCP sədri Əli Kərimli Sevinc Osman qızı internet televiziyasında müsahibəsi zamanı deyib. AXCP sədrinin sözlərinə görə onlar Azərbaycan Konstitusiyası ilə təsbit olunmuş sərbəst toplaşma hüququndan istifadə edəcəklər. Aksiya 8 oktyabr saat 12:00-da Bakı Şəhər İcra Hakimiyyəti binasının önündə təyin edilib. Aksiyada Bakı Şəhər İcra Hakimiyyətindən sərbəst toplaşma hüququnun təmin olunması tələb olunacaq. Qeyd edək ki, Milli Şuranın sonuncu 19 yanvar mitingindən sonra Bakı Şəhəri İcra Hakimiyyəti qurumun 7 miting müraciətinə rədd cavabı vermişdi. Milli Şuranın sonuncu miting müraciətindən sonra isə qurum Qaradağ rayonu Lökbatan qəsəbəsində miting keçirilməsinə razılıq vermişdi.